Salam əziz balalar, 2-ci sinif riyaziyyat iş dəftəri. Səhifə 31, 32, 33-ün izahı. Tapşırıq nömrə 8. Səhifə 31-də. Tərəzələrin gözləri bərabərləşib. Eyni qutuların hər birinin kütləsini tap. Diqqətlə tərəzələrin gözünə baxaq. A bəndi. Baxaq. A bəndinə. baxaq uşaqlar tərəzinin gözünə. Yəni tərəzinin gözləri eyni çəkidədir. Birinə diqqətlə baxaq, sol tərəfə baxaq. 4 kq-lıq e, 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 çəki daşlarıdır deyək ki, 4 kq-dan ibarət hər hansı bir əşya adımı, çəki daşıdımı, indi baxaq görək burada nə qədərdir. Əsas onu hesablamağa baxaq. 4 e, sayaq görək neçədən 4'lükdür. 1 2 3 4 5 dənə 4'dür. 5 dənə 4 Bu nə, nə deməkdir? 5 vur 4 deməkdir uşaqlar bu. 5 vur 4 deməkdir. Bu da bərabərdir neçə? 20. Deməli tərəzinin sol gözündə neçə kiloqram var? 20 kiloqram. 20 kiloqram sol tərəfdədir. Sağ tərəfdə baxırıq ki, bu da 20 kiloqramdır. Ağ tərəzinin gözləri eynidir, 20-dir. Ancaq bu iki bərabər hissənin cəmidir. Bunu tapmaq üçün biz 20-ni 2 bərabər hissəyə bölsək 20-ni əgər bölsək 2-yə bərabər olacaq 10. Deməli bu hissədə 10-dur, bu hissədə 10-dur. Necə tapdıq? 4-ü 5-ə vurduq, sayına vurduq, 20 elədi. 20-ni də 2 bərabər hissəyə böldük, 10 tapdıq və tərəzinin gözlərində olan hissələri tapdıq. İndi bunu damalarda yazaq. Biz birinci nə etdik? Saydıq neçə 4 idi? 5 dəfə 4. 5 * 4 = 20. Sonra baxdıq ki, sağ gözdə 20 2 bərabər hissəyə bərabərdir. Ona görə də 20-ni böldük 2-yə sağ gözündəki hissələrin çəkisini tapdıq. Hərəsi 10 kq oldu. İndi altdakı tərəziyə baxaq. Bunu yazın, daha sonra altdakı tərəziyə baxaq. Baxaq. Burda nədir? Tərəzinin sol gözündə 8 kq, 8 kq. 8 kqdan 8 kq nə qədər edir? 16 kq. 2 hissənin cəmi 16 elədi. Ancaq tərəzələr bərabərdir. Deməli bu hissə də 16-dır. 16 4 bərabər hissənin cəmidir. Biz əgər 16-nı 1 2 3 4-ə bölsək, hissələrdən birinin çəkisini tapaq. Buna görə biz nə edirik? 16-nı bölürük 4-ə bərabər olacaq 4. Deməli hər birinə 2 kq-dır. Hər biri 4 kq-dan ibarətdir. Bunu sağ tərəfdə dəftərimizə yazaq. Deməli burada biz nə edirik? 8-in üzərinə 8 gəldik ilk öncə. Bərabər 16 və 16-nı sağ tərəfdə tərəzinə tapmaq üçün 16-nı 4-ə böldük. O da bərabərdir 4. Deməli hissələrin hər birini çəkək, 4 kq oldu. Növbəti tərəziyə baxaq C bəndinə. Sol tərəfə baxırıq ki, tərəzinin gözü 20 kqlıq əşya var, hissə var. İndi sağ tərəfə baxaq. Sağ tərəfdə isə 1-2 kqlıq var. Bir də 3 bərabər hissə var. 3 bərabər hissə. Biz əgər bu 20-dir, 2 kq artıqdır. Ona görə biz nə edirik? 20-dən bu artıq olan 2 kq-ı çıxırıq. Bərabər 18. Deməli 18 bu 3 bərabər hissənin cəmidir. Ona görə biz 18-i əgər 18-i bölsək 3-ə 18-i 3-ə neçə düşür? 6 düşür. Biz hissələri taparıq. Bərabər 6, 6, 6. Hərəsi 6 kq İmiş. Üzər 6 dəfə 3-ü 18, üzərinə də 2 gəlsən 20 20 20. İndi bunu dəftərimizdə yazaq. Deməli nəçaydı orada? Bizdə 20 kq idi, var idi. Biz nəyənədik? Sağ tərəfdə 20 kq-dan 2 kq artıq vardı. O çıxdı, qaldı 18 kq. Daha sonra 3 bərabər hissənin cəmi olduğu üçün 18 sağ gözün, tərəzinin sağ gözündə. Biz nə etdik? 18-i böldük 3 bərabər hissəyə. O zaman 6 düşdü və tapdıq ki, tərəzinin gözündəki 3 hissənin hər biri 6 kqdur. Sərhəsmə nömrə 9. Vurma cədvəlindən istifadə etməklə boş xanalara uyğun ədədləri yazın. Vurma cədvəlini istifadə etmək üçün vurma cədvəlini əzbər bilirsiniz, ona görə də siz onu asanlıqla tapa biləsiniz. 5 vurax neçə bərabərdir 15. Bunu tapmaq üçün 15-i 5-ə bölmək lazımdır. Və ya belə düşünün. 5 dəfə neçəm 15 edər? 5 dəfə 3-ün 15 edər. Və ya e, neçəni 2-yə vuran da 12 edər? Bölməni də siz biləndə bunu asanlıqla 12-ni 2-yə bölüb tapa biləcəksiniz. Ancaq indi e, neçəni 2-yə vuranda 12 edər? 6-nı 2-yə vursan 12 edər. 5 dəfə neçəm 35 edər? 5 dəfə 7. 8 dəfə neçəm 16 edər? 8 dəfə 2 16 edər. Məsələyə baxaq. Sağıcı 4 ədəd 6 litrlik vedrəni südlə doldurdu. Vedrlərdə cəmi neçə litr süd oldu? Deməli neçədənə e, neçə ədəd vedrədir? 4 ədəd. Nə qədər tutur? 6 litr. Deməli biz nə edəcəyik? 4-ü vuracağıq 6-ya. 4 dəfə 6-nın 24 edər. Deməli 24 litr süd oldu. O vedrlərdəki südü 3 litrlik balonlara boşaltdı. Neçə balon oldu? 24 litr su deyildi, 3 litrlik balonlara boşaldı. Deməli biz 24-ü 3-ə bölməliyik. 24 böl 3 = 8. Cavab 8. Növbəti tapşırığa baxaq. Tapşırıq nömrə 11. Ekskursiyaya gedən şagirdlərdən 6-sı qız idi. Oğlanlar qızlardan 2 dəfə çox idi. 1-ci addım. 1-ci sual daha doğrusu. Ekskursiyaya gedən şagirdlərin neçəsi oğlan idi? Ekskursiyaya cəmi neçə şagird getdi? 2 planlı məsələdir uşaqlar. Deməli, əvvəlcə bizdən nə soruşur? Ekskursiyaya gedən şagirdlərdən 6-sı qız idi. Biz bilirik ki, 6 nəfəri qızdır. Deyək ki, 6-sı qızdır. 6 qız. Var. Oğlanlar qızlardan 2 dəfə çoxdur. Bu o deməkdir ki 6-dan 2 dəfə çox. Dəfə çox olanda nəyinirik? Vururuq. 6-nı vururuq 2-yə. Bərabərdi neçə edər? 12. Deməli oğlanlar bax o yazıram. Oğlanlar yazıram. Oğlanlar neçə nəfərdi? 12 nəfər. Aha, 12 nəfər. Bura yazırıq 12. Misalımızda bura yaza bilərik. 6 * 2 = 12. Bunda biz oğlanları tapdıq. İndi ikinci sualı tapaq. İndi isə deyir ki, nə soruşur bizdən? Ekskursiyaya cəmi neçə şagird getdi? 12 oğlan idi, tapdıq. Qızlar isə neçədən idi? Neçə nəfər idi? 6. Bu zaman 12-ni 6-nı toplayırıq. Deməli, 12-nin üstünə 6 bərabərdir, cəmi neçə şagird getdi? 18. 8 şagird getdi. Deməli, ekskursiyaya 18 nəfər şagird getdi. Tapşırıq nömrə 12. Lalə tapşırıq nömrə 12. Lalə, Samir və Ana hərəsi fikrində bir ədəd tutdu. Lalənin fikrində tutduğu ədəd ən böyük bir rəqəmli cüt ədəddir. Baxaq görək uşaqlar, ədədlərə baxaq bir rəqəmli. ən böyük bir rəqəmli cüt. Bir rəqəmli ədədlərə baxaq. Bunlar bir rəqəmli ədədlərdir. Bir rəqəmlən ibarətdir. Ən kiçiyi 1-dir, ən böyüyü 9-dur. Bu isə deyir ki, ən böyük bir rəqəmli cüt ədəd bu hansı ədəd olacaq? Bu 8 olacaq. Çünki biz 9-u götürə bilmərik. Ən böyük bir rəqəmli ədəd 9-dur. Bundan sonra 10 gəlir. 10 bax 1, 2, iki rəqəmlidir. Bunlar bizə lazım deyil. 9 da tək ədəd olduğu üçün biz bunu götürmürük. Ancaq cütdir. Biz oncaq 8-i götürürük. Deməli, la, e, Lale hansı ədədi tutmuşub? Lale 8 tutubmuş. Aha. Samir isə fikrində tutduğu ədəd Lalənin fikrində tutduğu ədəddən 3 dəfə böyük. Lala 8 tutmuşdu. Samir də ondan 3 dəfə böyük. Biz nə edirik? 8-i 3-ə vururuq. 3 dəfə artırırıq. 8 dəfə 3-ü 24. Deməli, necə tutmuşmuş? 24 tutmuşmuş Samir. Tapdıq ki, Lala 8, Samir 24. İndi gəl anara baxaq. Anarın fikrində tutduğu ədəd Samirin fikrində tutduğu ədəddən 4 dəfə kiçikdir. Deməli, 24-dən 4 dəfə kiçik. Bu zaman biz 24-ü böləcək 4-ə. 4 dəfə kisildəcə 24-ü 4-ə böləndə 4 dəfə neçəm 24 edər? 6. 6 düşər. Deməli anar da 6 ədəd e, e, rəqəmini tutmuşumuz. Bax belə uşaqlar, 31-ci səhifəmiz bitdi. Keçək 32-ci səhifəmizə. Şekillərə uyğun vurma, əvəllər vurma və bölmə əməllərinə aid misallar yazın. Gəlim yazaq. Asan bir tapşırıqlardır. 3 vurulsun 4 beraber de 12 4 vurulsun 3 beraber 12 12 böl 3 beraberdi 4 12 böl 4 beraber de 3 İndi növbəti misala baxaq. B bəndinə baxaq. 5 vurulsun 2. 5 dəfə 2 = 10. İndi isə 2 vurulsun 5. Bərabərdir 10. 10 böl 5 = 2 10 böl 2 = 5 Fındıqlara baxaq, cib bəndinə. 1 2 3 4 5 6 6 vur 1 2 3 4 4 = 24 20 24 Sonra 4 vur 6 bərabərdir 24. 24 böl 6 bərabərdir 4. 24 böl 4 bərabərdir 6. Növbəti misallara baxaq. Hesabla və müqayisə et. Baxaq, hesablayaq və müqayisə edək. 6 dəfə 4 = 24. 4 dəfə 7 = 28. 24 < 28. 5 * 3 * 5 = 15. 22-dən 10 çıxırıq burada. Aha, toplama çıxmaya aiddir. 22-dən 10 çıxırıq 12. 12-nin üstünə də 3 gəlirik, 15. = 6 dəfə 4 dəfə 6 24. Əvvəl mötərizəniçin həll edək. 13 üstünə 7 20. 40-dan da 20 çıxsaq 20. 24 böyükdür 20. Əvvəl mötərizəniçin həll edək. 15-dən 15 çıxırsan 0. 25-dən də 0 çıxanda elə 25 edər. 35-i 5-ə bölsən 7 düşər. 25 böyükdür 7. Baxaq. Boş dairələrə toplama, çıxma, vurma, bölmə işarələrini qoymaqla bərabərlik düzəldin. E, qoymaqla uyğun olanı yaz. İşarələrdən uyğun olanı yaz. Biz nə edəcəyik? Bu işarələr qoyub bərabərlik düzəldəcəyik. 5-i 5-ə nə ensən, vursan, bölsən, toplasan, çıxsan 25 edər. Təbii ki, vursan 5-i 5-ə hansı əməl 5-lə 5 hansı əməli etsən 1 edər. 5-i 5-ə bölsən 1 edər. 6 ilə 2-nin arasında hansı əməli yerinə yetirsək 4 olar? Təbii ki, 6-dan 2 çıxsan 35-i 5-ə bölsən 7 düşər. 15-nə 3. 15-i 3-ə bölsək 5 edər. 2 dəfə 9-um 18. 24-ü bölsək 24 çıxsaq, 24 4, 24-ü çıxsaq uşaqlar. 24-dən 4-ü çıxsa 20 qalar. 8-in üzərinə 3 gəlsək 11 edər. Nümunə əsasən boş xanalara uyğun ədədləri tap. Baxaq nümunəyə uşaqlar. Necə veriliblər burada? Ən aşağıda 4-ü vurublar 1-ə 4 dəfə 1-i. 4 dəfə 1-i 4. Gördü də onu da vursan 7-yə 28 edər. Deməli, cavab 28-dir. Yuxarıda da 4-ü 1-ə vurublar. Bu qaydaya elə gəliblər. 4 1 dəfə də 7. -dim. 7 Daha sonra bu ikisini bir-birinə vurublar, 28 edir. Biz də yazaq. 2 dəfə 3-üm 6. Dəfə birim, 3 Altı dəfə 1-im 3. 6 dəfə 3-üm 18. Bax, qanuna uyğunluq budur. İndi baxaq. Burada 2 təkdir. Bunu buradan tapa bilmərik. Ancaq 10-la 2-dən biz tapa bilərik. 12-yə bölsən 5 düşər. Deməli bura 5 imiş. İndi yuxarıdan 40-ı da 10-a bölsən 4 düşər. 4-ü də 2-yə bölsən 2 düşər. İndi yoxlayaq. 2 dəfə 2 im 4. 2 dəfə 5 im 10. 4 dəfə 10 im -um, 40. Burdan 6-nı 2-yə bölsək 3 düşər. 2-ni birə vursan 2. 6 dəfə 2 im 12. Bax bu qaydadır. Bitti 32-ci tapşırığımızda səhifəmizdə indi 5-ci səhifəyə baxaq. Vurma cədvəlini tamamla. Baxaq. 3 dəfə 2 = 6. 3 dəfə 3 = 9. 3 dəfə 4 = 12. 4 dəfə 4 dəfə 2 8 4 dəfə 3 12 4 dəfə 4 16 5 dəfə 2 10 5 dəfə 3 15 5 dəfə 4 20 Bax bu qaydada vurma cədvəlini tamamlayırıq. Vurma əməlidə yerə indi tapaq. Burada 5 verilib, bir də hasil verilib. Onu 5-ə -e bölsən iki. Biz bu bölmə ilə tapırıq bunu. İndi tapaq. 2 dəfə 6 12. 2 dəfə 7 14. Burda da 21 verilib. 21 verilib. Və yuxarıda da 7 verilib. 21-i bu 7-yə bölürük, neçə düşür? 3 düşür. Belə ki də tapdıq. 3 dəfə 5-i 15. 3 dəfə 6-nı 18. İndi burada 4 verilib və 4-ü vuracaq. 4 dəfə 5-i 20. 4 dəfə 6-nı 24, 4 dəfə 7-ni 28. Vurma məsələdir. Deməli, burada yuxarı cəriyə bölünməyib, biz tapacaq. 15-dən tapaq. 3 dəfə 15-i 3-ə bölsən 5 düşər. İndi baxaq. 4-ü də 5-ə vursan 20 edər. 5-i də 5-ə 25. Bu qaydadır. İndi 24-dən tapaq. 24-ü 4-ə bölsək 6 düşər. 3-ü 6-ya vursan 18. 5-i 6-ya 30. 35-i 5-ə bölsən 7 düşər. 3 dəfə 7 21. 4 dəfə 7 28. Baxaq, axardan tapaq. Ən əvvəlcə burdan 6 biri vura bilərik. Bir dəfə 6 x 6. 7-ni 1-ə böləndə elə 7. Baxaq, baxaq. 800-ü 8-ə bölsən 0 edər. İndi baxaq. 7-ni 7-yə bölsən 1 düşər, burada hazırdır. 0.6-ya vursan 0. 0-ı 7-yə vursan 0. 14-ü 7-yə bölsən 2. 2 dəfə 6-ım 12. 2 dəfə 7-im 14, 2 dəfə 8-im 16. 1 dəfə 8-im 8. Bax bu qayda 6-cı tapşırıq. Hər uşaq futbolka köynəyinin üzərinə yazılmış ədədlə bağlı fikir söylədi. Uşaqların köynəklərini tap və adları ilə birləşdir. 1-ci Samirəyə baxaq. Köynəklər verilib, üzərində 28, 34 və 8 nömrələri yazılıb. Uşaqların fikirlərini oxuyaq və köynəkləri e, tapaq, kimin köynəyi idisə. İndi Samirəyə baxaq. Mənim nömrəmi bilmək üçün 16-nı 4-ə bölmək lazımdır. Gəlin bölək. 16 böl 4. 16-nı 4-ə böləndə 4 düşür. Deməli Samirin köynəyi neçəymiş? 4 qara köynəyi. İndi baxaq. İlxan deyir: "Mənim nömrəm 24 ədədindən 3 dəfə kiçikdir." 24-dən 3 dəfə kiçik ədəd 24 böl 3 deməkdir. O da bərabərdir 8. Varmı burada 8? Bəli, qırmızı köynəyi. Deməli, Elxanın köynəyi qırmızıdır. Anar deyir ki, mənim nömrəm 4 ədədindən 7 dəfə kiçikdir, böyükdür. 4-dən 7 dəfə böyük. 4-ü vuracaq 7-yə, 7 dəfə böyüdəcək. 7 bərabərdir 28. 28 mavi köynək. Bu Anarın köynəyi idi. İndi qaldı 30 nömrəli köynək. Burada 30 nömrəli köynəyinin yiyəsi yoxdur uşaqlar. Baxaq 7 tap 7 nömrəli tapşırığa. Bir bidonda 14 litr, digərində 13 litr süd var. Bidonlarda olan südü tutumu 3 litr olan balona boşaltmaq olar. Deməli birində 14 litrdir, digərində isə baxaq. birində 14 litrdir, digərində isə 13 litr. 13 litr. Cəmi süddən söhbət gedir ki, bunlarda olan südləri neçə balona bunu toplayaq. 27. Cəmi 27 litr süd var. 3 litrlik bu da bidonlara boşaldıq. 27-ni bölək 3-ə. Deməli tapdıq ki, 14 üstə gəl 13 bərabərdir 27 3 litrlik balonlara bölə bilirsə 27-ni də bölürük 3-ə bərabərdir neçədir 9 cavab burada 9-dur. Bəli düşər, hərəsinə 9 litr süd düşər. Lalənin anası mağazadan 5 ağ və 2 qırmızı dəsmal aldı. O satıcıya nə qədər pul verdi? Tapşırıq nömrə 8-də belə deyir. Baxaq. Deməli 5 dənə ağ. 2 qırmızı dəsmal alıb. 5 dənə ağ dəsmal alıb. Dəsmalların biri neçə manatdır? Ağ dəsmalların. Biri 2 manatdır. Baxırsınız, ağ dəsmal 2 manatdır. Neçəsini alıb? 5 dənəsini. 5-i vuruluq 2-yə bərabərdir 10. Ağ dəsmallara 10 manat pul verir. İndi baxaq görək qırmızı neç diyədir? Qırmızı 3 manatdır. Neçə dənədir qırmızı? 2 İki dənə. 2-ni dəvurluqça bərabərdir 6. 6 manat da verib neç diyə? Nəyə? Qırmızı dəsmala. Sonra da bunları topluyuruq. Bərabərdir 10 + 6 = 16 manat. Deməli neçə manat verib? Bura yazasınız 16 manat. Deməli cəmi 16 manat bu xəçdir. Bununla da izahımız bitdi. Sağ olun, kanalımıza abunə olub bəyən düyməsini sıxmağı unutmayın.